Övladlarımızın uğurlu gələcəyi birinci ailədən başlayırsa, daha sonra məktəbdən və universitetdən, yəni ki, təhsildən etibarən davam edir. Ona görə təhsilimiz keyfiyyətli şəkildə olmalıdır ki, övladlarımız da gələcəkdə peşələrini seçəndə, hansısa peşə sahibinə olanda, peşələrə yiyələnəndə çox uğurlu bir şəxsiyyətlərə, fərdlərə çevrilsinlər. Ona görə biz də bugün bu mövzuya xüsusi yer ayırmışıq və ilk qonağımızı istəyirəm birinci mövzumuzu, daha sonra qonağımızı təqdim edəyik. Mövzumuz Təhsildə Keyfiyyət Təminatı Agentliyi, formal təhsilə çıxış imkanları məhdud olan vətəndaşlar üçün peşə təhsili üzrə qeyri-formal və informal təhsilin tanınmasını həyata keçirir. Qonağımız Təhsildə Keyfiyyət Təminatı Agentliyinin Departament Direktoru Nicat Əsədli. Nicat bəy, sabahınız xeyir, xoş gəlmişsiniz. Sabahınız xeyir, xoş gəlmişsiniz. Nicat bəy, əvvəlcə başlayaq, qeyri-formal və formal təhsil nə deməkdir və bunlar arasında informal təhsillə qeyri-formal təhsil arasında nə fərqlər var? Təşəkkürlər dəvətiniz üçün. Siz daha öncə bildirdiniz, universitet həyatınız barədə danışdınız ki, sizin dərsləriniz maraqlı keçib, müəllimlərlə ünsiyyətdə olmuşsunuz və yekunda dövlət nümunəli sənədinizi almışsınız. Sizin vurguladığınız həmin təhsil forması hansı ki, sinif otağında baş verir və yekununda dövlət nümunəli sənədin, yəni diplom verilməsinə yekunlaşır, bu bildiyimiz formal təhsildir. Qeyri-formal və informal təhsil, hansı ki, biz bu təhsil tanınmasını həyata keçirib peşə təhsili üzrə, bundan biraz fərqlənir. Qeyri-formal təhsil sinif otağında baş verir, amma müxtəlif dərnəklərdə, kurslarda və yekununda dövlət nümunəli sənədin verilməsindən yekunlaşmır. Burada hansısa sertifikat verilə bilər, özəl müəssisənin bir sertifikatı verilə bilər, amma bu dövlət nümunəli deyil. İnformal təhsil isə bunlardan biraz fərqlidir və indiki aktual dövrdə daha geniş yayılmışdır. Yəni, özünü öyrənmək üsulu ilə. Məsələn, siz evdə oturaraq müxtəlif videoları izləməklə, müxtəlif elektron resurslarla tanış olmaqla, daha sonra özünüz evdə praktika eləyə, öyrənə-öyrənə. Tək, fərdi şəkildə. Bəli, özünü öyrənmə üsulu ilə əldə etdiyiniz, deməli, biliklərdir. Yəni, bunları əsas fərqləndirən budur. Yəni, özünü öyrənmə üsulu nə deməkdir? Məsəl üçün, siz hansısa kursa pul ödəyirsiniz, məsələn, xaricdən bir kurs götürürsünüz və o kursun əsasında internet vasitəsindən öyrənirsiniz, daha sonra həmin kurs sizə sertifikat təqdim edir. Bu nəzərdə tutulur? İnformal təhsil, bəli, özünü öyrənmə üsulundan. Burada müxtəlif resurslar üzərindən, onlayn, məsələn, kitabxanada da öyrənmək olar və yekunda siz formal təhsildə bir insan necə peşəsində yiyələnirsə, siz heç kimdən asılı olmayaraq, birbaşa ünsiyyətdə olmayaraq, özünüz praktika eləyə-eləyə həmin peşəyə yiyələnməyinizi deməli təmin eləyir. Bəs maraqlıdır ki, hansı ixtisaslar üzrə qeyri-informal və informal təhsilə həyata keçirir? 2020-ci ilə qədər formal təhsildən fərqli olaraq qeyri-formal və informal təhsilin tanınması mümkün deyil idi. Lakin bu qərar qəbul olunandan sonra artıq bu kateqoriyaya aid şəxslər, hansı ki, müxtəlif səbəblərdən dolayı formal təhsil ala bilmələr, istər maddi, istər vaxt resursu cəhətdən ala bilməyənlər. Ola bilər, müxtəlif səbəblərdən formal təhsilə çıxışı olmayan insanlar artıq onlar da dövlət nümunəli sertifikat və yaxud diplom almaq şansını əldə etdilər. 2020-ci ildən bu yana bu yeni layihə olduğu üçün biz 3 ixtisas üzrə imtihanları həyata keçirmişik. Quru inşaat, yəni sadə dilindən desən, ev təmiri zamanı, deməli, peşəkarlar hansı ki təmir həyata keçirirlər, onların sertifikasiyası, daha sonra bərbər ixtisası, saç ustası, daha sadə dilindən desən, gözəlli salonlarına işləyən. Daha çox aktual olan peşələrdən biridir, həm bəylər üçün, həm xanımlar üçün. Bəli, həm də həmin sektorda sertifikasiyayla bağlı tələb böyükdür, hansı ki sertifikatsız qəbul eləmirlər işə və sertifikatlı bərbər daha çox tələb olunur və sayları azdır. Ona görə bizdə müraciətlər çox olmuşdur. Və plastik boru qaynaqçısı. Hansı ki, o da çox aktualdır. Biraz adı gəlir səslənə bilsə də. Plastik boru qaynaqçısı. Hə, yəni hər birimizin evində plastik boru var. Mütləq kombiyə birləşik istilik sistemi. Bəli, mütləq bu sistemi qoşan şəxslər peşəkar olmalıdır. Onun da sertifikasiyası həyata keçirilir. Bəli, biz hətta 2 diplom təqdim etmişik. Hansı ki, bunların üstünlüyü barədə də danışmaq lazımdır. Nicat bəy, vətəndaş nə etməlidir? Bax, bu məqamda çox maraqlı bir sual çıxır ortalığa ki, qeyri-formal və informal təhsil alır, öz bilik və bacarıqlarını, səriştələrini necə müəyyən etməlidir və təbii ki, hara müraciət edə bilər, nə formada müraciət edə bilər? Vətəndaşlar üzərlərinə düşən işin böyük qismini bizə müraciət etməmişdən qabaq artıq etmiş sayılırlar. Niyə? Çünki artıq onlar ən azından
illər ərzində ya özləri öyrənmək yoluyla, ya da hansısa kurslarda iştirak etməklə bu prosesdən artıq keçiblər. Sonuncu mərhələdə bizə gələndə, hansı ki demək olar yolun sonudur, onlar sadəcə bizə öz niyyətləri barədə müraciət edirlər. Rəsmi saytımızdan və yaxud sosial mediadan izləyərək də. Saytı deyərdi zəhmət olmasa. TKTA, yəni Təhsildə Keyfiyyət Təminatı Agentliyi. TKTA. .edu.az. Bizim sayta daxil olmaqla müraciət ünvanlaya bilərlər ki, bizim elan etdiyimiz ixtisaslar üzrə onlar imtahanlarda iştirak etmək istəyirlər. Biz onların sənədlərini qəbul edirik, sorğularını qəbul edirik. İlkin mərhələdə biz onları baxışdan keçiririk ki, həqiqətən də mi ilkin olaraq da müsahibədən yanı, yoxsa onların göndərdiyi məlumatdan sənədləri, bəli, müsahibəyə də dəvət edə bilirik ki, baxırıq məsələn əl işinə, onun nümunələrinə, hazırladığı əşyalara, çünki bu peşə ixtisaslarıdır. Məsəl üçün qənnadçı şirniyyatçıdırsa, bu tort bişirib bizə nümayiş etdirə bilər ki, bu mənim əl işimdir. Instagram səhifəsini və s. nümayiş etdirir və biz yoxlayırıq ki, həmin şəxs həqiqətən də qeyri-formal və ya informal yollarla illər ərzində keçibmi prosedurdan, həqiqətən mi peşəkardır. Elədirsə, biz onu imtahana buraxırıq. Düzdür, bir minimal tələbimiz var ki, ümumi təhsili və ya tam orta təhsili bitirməlidir. Yəni 9-cu ya 11-ci sinifi bitirməlidir. Attestatı olmalıdır, ən azından baza bilikləri olmalıdır. Ondan sonra biz onun biliklərini yoxlayırıq test imtahanı deməli vasitəsi ilə. Test imtahanından keçərsə, praktik imtahana dəvət olunur. Hansı ki, belə şəkildə sahə üzrə ekspertlər əyləşirlər. Onların qarşısında ərzəçi çıxış eləyir, yəni praktiki olaraq nümayiş etdirir bacarığını, ya plastik borudursa qaynağı həyata keçirir. Sənəd qəbulu bu müsahibəyə qədər olur, yoxsa müsahibədən sonra? Hər bir sənəd qəbulu elan olandan imtahanlar keçirilənə qədər davam edir. Hansı sənəd lazımdır müraciət üçün? Müraciət üçün ilkin olaraq şəxsi məlumatları göstərən sənədlər, məsəl üçün şəxsiyyət vəsiqəsi, daha sonra əmək kitabçası varsa, əmək kitabçası, daha sonra burada sertifikasiyadan keçibsə, məsəl üçün özəl kurslarda biz onları da təqdim edə bilərlər. O belə onun yanı ki, xeyrinə işləyir. Bəs Nicat bəy, mənə bir məqam maraqlıdır. Bax, sizin dediyiniz bu prinsip, məsəl üçün, hansısa bir şagird, deyək ki, bir tələbə gidib xaricdə, xarici universitetdə təhsil alır və oranın diplomu var. Siz onun tanınması ilə bağlı hansı addımları atırsınız? Bu layihə yalnız vətəndaşların peşə təhsili ilə bağlıdır. Bəli, hansı ki, Azərbaycanda illər ərzində bu peşəsinə yiyələnən, qeyd etdiyim iki təhsil forması üzrə yiyələnən şəxslərə şamil olunur. İnformal və qeyri-informal. Bəli, formal və qeyri-informal. Biz imtahanlar keçirilmiş ixtisaslar barədə mən qeyd etdim. Elə yeri düşmüşkən izləyicilərimiz də məlumatlı olsunlar deyə. Növbəti ay ərzində hansı ixtisaslar üzrə keçirilir? Yeni ixtisaslar hansılardır olar? Bəli, hansı ki biz... Bir də nə vaxta qədər davam edəcək? Vaxt deadline-ı deyərdiniz sənəd qəbulu? Yəqin ki, sənədlərin qəbulu biz ilin sonuna qədər açıq saxlayacaq. Ən azından tələbi görmək üçün ki, həqiqətən tələb varsa, niyə də bu sertifikasiyanı biz təkrar-təkrar keçirməyik? Hal-hazırda aktual 4 ixtisasımız var. Yeni olacaq. İkisi biz artıq eləmişik, amma açıq olaraq saxlanılır və təkrar eləməyi planlaşdırırıq. Bu saç ustası yenə də plastik boru qaynağıdır, çünki tələb böyüdür. İki yeni ixtisas isə biri mobil telefonların təmir ustasıdır, hansı ki kifayət qədər də çox aktual lazım bir və hər birimiz əminəm ki, ən azından telefonu bir dəfə əlindən yerinə salıb və ən azından hər birimizdə ildə 2 dəfə telefon ustasına gedirik. Mütləq, bu yaxınlarda mən özüm də getdim. Bəli. Və növbəti ixtisas qənnadçı şirniyyatçıdır, yəni sadə dilindən desək şirniyyatçı. Qənnadçı şirniyyatçı. Bəli, yəqin ki, biz iyun ayında, yəni dəqiq tarix barədə biz həm səhifəmiz, həm sosial media səhifələrimiz üzərindən məlumat verəcəyik. Hər ikisi üzrə qeyd etdiyim formatda imtihan təşkil edəcəyik. Kimlər ki, bu imtihanda iştirak eləmək istəyirlər, peşəkardırlar və qeyd etdiyimiz tələblərə cavab verirlər. Bizə müraciət edirlər, biz onları imtihana dəvət edəyib, ya sertifikat veririk, bir hissəsini tamamlayırsa modulları və yaxud hamısını uğurla tamamlayırsa, biz ona diplom veririk. Bir də yekundə mən nə üstünlüyü verir demək istəyirəm. Sertifikat alan şəxslər bu aydın məsələdir ki, əmək bazarında seçilirlər və rəqabət qabiliyyətli olurlar. Bu işə götürənlərə həm də şərait yaradır ki, onlar daha rahat şəkildə bilsinlər ki, kim peşəkardır, kim peşəkar deyil. Vətəndaş tərəfdən isə vətəndaş da bundan üstünlüyü əldə edir ki, artıq hansısa bir şirkətə gedəndə bir xidmət alanda bilir ki, artıq xidmət səviyyəsi yüksək olacaq. Diplom isə peşəkarlıqla yanaşı, həm də təhsilini davam etdirmək hüququ da verir. Yəni, bir şəxs bu diplomu əldə edirsə, təzdən təhsilə qayıtmadan, yenidən qayıtmadan sinif otağına birbaşa ilk peşə təhsilinə bərabər diplom əldə edir və həmin diplomla
təhsilini devam etdirir. Devam edir, gedir, texnik peşə alır, yüksək peşə alır. Hətta subbakalavr alanda yol açırsınız da, bir ali təhsil yol açırsınız da. Ali təhsil yoluna qədər yol açırsınız. Bəli, yəni formal təhsilə çıxışı olmayan şəxslər təhsilini davam etdirmə imkanı əldə edirlər. Çox böyük təşəbbüsdür, yaxşı işdir. Təşəkkür edirik sizə. Uğurlar arzulayırıq. Əslində düşünürəm ki, bax belə bir təşəbbüsün olmağı bizim təhsilimizdə də öz müsbət tərəfini göstərəcək. Və bilirsən, sənan mən həmişə fikir bilirsən sanki təhsildə bizə Nicat bəy bir təhsilin anonsunu göstərdi də. Bildik ki, yaxın zamanda bizə nələr göstərir. Təhsillər arasında fasiləni də göstərə bilər. Yəni indi biz də fasilə veririksə çay içə bilərsiniz, qəhvənizi içə bilərsiniz, eyni zamanda bizimlə qala bilərsiniz. Telesəhər izləyin, çox maraqlı olacaq.